Herkese salam dostlar. Bugün Minecraft'ta One Block oynuyoruz. Kanala like atmayı, abone olmayı unutmayın dostlar. Abone olduktan sonra bildirimleri hamısını siz açın ki videodan ilk siz xəbərdar olun. Neyse keçək video. Bayaq qazdım. Buradan yeni bir dənə yardım menüsündən Orman Zindanı 5-ci bölümdə qədim ağaclardır, elə bir qırıq daşlardır, bambudur, kakaodur, elmaslar yeni gələcək. Və sinir bozandan zadı gəlir, vəsiyo. Və envanteri mənim xeyləm dolub. Çubuqları qoyum. Dronitlər. Bu nə qədər də sandıqlar var elə. Batıq sandıqdır, odur, budur. Və üçlü mızraq var. Bunu saxlayım. Bir dənə, iki dənə də aksalatımız var. Bunları qoyum yanaşı. Yumurtalar var. Sandıqlar da xeyləmdir. Bu dəmirləri isitəcəm. 6 dənə torpaq, çamur, damla taş buluğu. Sonra başqa, aha, kaplumbağa yumurtası. Dostlar, başqa hansı videoları çəkməmi istəyirsə yorumlarda yaza bilərsiniz. İzləmələr biraz düşüb aşağı dostlar. Biraz artırmağınızı tövsiyə edirəm ki, izləyin, dostlarınıza da məsləhət görün. Bu nədir? Yaşlı qardiyan çağırma yumurtası. Oy, yumurtalar da veriblər. Ölü tüp mercan. Bunları mən videodan əvvəl yığacağam. Düzəldəcəm də elə bil ki, envanteri. Sən qum var, bunları bura qoyaq. Yenə də nədir bu kütüyün adı? Mangrov kütüyüdür. Və dəmir miğfərdir. Bunlar yeməklərdir. Gedin bunları da o birisi bu blokda qoyun. Bəli, bax, deməli belədir. Çürük etlərdir. Bunları bura hələ ki yerləşdirim. 2 dənə də üçlü mızraq. Bu nə verir? Bu da elə ikisi də eynidir əslində. Gedim kömür lazım idi mənə. Kömürüm var baxın burada. Kömür, kömür. Envanter yox, hə bura. Deməli bunları da isidək. 13 dənə dəmirim var. Dəmirləri də hara qoymuşdum mən dəmirləri? Dəqiq buradaydı o. Hə yox, onda bu tərəfdədir dəmirlər. Dəmirləri qoyaq bura və keçək yeni bir bax, qırıq daşımız olacaq. Ondan sonra baxaq görək nələr gələcək biz üçün. Hal-hazırda səviyyə 5-dəyik. Çox mükəmməldir. Qazırıq hal-hazırda. Ancaq elə daş çıxır. Hə, yosunlu daş da çıxır. Digər daşın növləri çıxır da burada. Əslində mən envanter düzənləməyi eləməliyəm. Sandıqlarda var, bu nə blokdur belə? Okre qurbağa işığı. Qəribə bloklardır. Elə bil ki, oyuna başlamadan əvvəl mən gedib bunları biraz düzəldəcəm. Bu sandıqlar var, bu ümumi nə qədər sandıq varsa buradakı 3 dənə əşyalar qoymuş, 3 dənə sandıq. Redstonelarımız da var. Bunları alacağam. Deməli düzəldəcəm elə bil ki, sandıqları. Sonrasında aha, papağanlı bir dəqiqə. Toxumumuz var bizim. Toxum da var. Deməli sən neçə ildir buradasan qaldı? Papağan hani? Hara getdi o? Bax, qaçdı, getdi. Mən onu harada tapım indi? Hara getdi o? Onu tapsaydım yaxşı olardı. Eybi yox. Açıb getdi, yəqin ki gələr. Yox, bunları yenə də qıraq. Yoxsa bu daş bloklarımız var. Qıraq. Kömürümüz də oldu. Əvvəl biz burada torpaq üçün çalışırdıq ki, yeni-yeni əşyalar alaq, düzəldək. Amma indiki torpağımız da var çox şükür. Aha, papam buradaymış. Buna dayan. Ürəyim üzüldü icadı. Bax, səndən bir işimiz yoxdur ki bizim. Aa, mən bunu attım, hara getdi ki o? Bax, toyuğa nəsə oldu. Düşdü deyəsən aşağı. Baxa, hə, düşdü. Sən da bütün toxumlarımı yedi, qurtardı. Nə qaldı burada? Balıq yeyir bu, balıq yeyir bu. Gəl görək bura. Hə, yox, balıq yemir o. Hə, burada bir dənə də bal qabağı toxumu var. Nə qədər toxum var, bunu evcilleşdirim. Ana burada. Da hamısını yedim, qurtardım da heç nə qalmadı ki. Toxumlar başqa nə var burada? Başqa toxum, toxum. Haydi, mən onu istəyirdim ya, o nətər. Bakacağım ya burada. Bunu götürə bilirəm, hə? Yox. Hələ evcilleşməyib. Sən biraz uzaq tərəfdə qal da, qalma burada. Toxumlar üçün gərək biz bu tarlanı daha da çoxaltmalıyıq. Əsas o da şey qırıldı. Ooo, xeyli nədir o? Odunumuz oldu. Bunları da qıraq. Envanter düzənləmə lazımdır. Dəmir qazmamla qırılır. Ayda, gəldi, bax öldürdü mənim heyvanımı, toyuğumu. Sonra əti gəldi, hə, əti gəldi mənə. Bunlar öldürməz o quşu. Dayan görək. Öldürməyin ha quşu, eşitdik. Mənim də xeyli canım az deyib, bunları yeyim alma. Mən də elə belə gəlirəm. 5 canım var ya mənim burada. Bunları da alaq. Gücləndirmə birlikdə, gücləndirmə konusu tamamlandı. Güclərimizi birlikdə. O nədir ki? Bilmirəm ha nə oldu burada. Gəlişimlərdəndir deyəsən hə. Güclərimizi birlikdə. Bütün qurbağa işıqlarını envanterdə bulunur. Hə. Qurbağa işıqları. Aha elmas. Qurbağa işıqlarını tapdıq deyə o görəvi də həll elədik. Yəni gəlişimlərdə çox qabaqdayıq. Əslində mən bir dənə bir dəqiqə. Nə qədər dəmirim var? Bu. Düzdür. Makas üçün. İndi mən qoyunları hamısını çıxardaq çölə. Bu gün sərbəst, istədiyiniz kimi gəzə bilərsiniz. Desəm necə olar? Qalın, girin burada. Hələ gözləyin siz. Mən günləri aldım da, düzdür. Bunlardan hə, onun üçün odun lazımdır. Bu odunu bir dənə dönüşdürüm. Bu qədəri bəsdir. Buradan bir dənə yataq edeyim. Da bunu hazır eləyək də. Neçə gündür yatmırıq. O bu görəvi də həll eləyək. Bunu da qoyaq düz bura. Buradan da yataq. Tapdırıyorlar, gelişimini də həll elədik. Və səhər də tez oldu. Əslində çox irəlilədik. Qazmam da qırıldı. Buradan bir dənə də mən qazma eləyim. Bunları dönüşdürüm çubuğa. Çubuqdan da bir dənə də qazma eləyim. Qazma bura getdi. Onu da qoyaq bura. Dostlar, bugünlük videomuz bu qədər olsun. Bax, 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 vurma, vurma, bax. Görürsünüz, dalaşırlar bunlar bir-birlərinə. Vurma, vurma, mənə ox atma, mənə ox atma, ona ox at. O sənə ox atır. Amma bunun arxasında gizlənim. Vurun bir-birimizə ox. Da öldürək də sizi, hamınızı, hə? Bax, aha, toxum gəldi bir dənə də. Bu toxumla da nə qədər toxumum oldu. Gəl bura. Haydi, evcilleşmədi. Bugünlük videomuz bu qədər olsun. Kanala like atmağı, abunə olmağı unutmayın dostlar. Gələn bölümdə görüşmək üzrə. Sağ olun dostlar.